Salam, hər vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Seymour Rəfiyev hər birinizi salamlayıram. Bugünkü sınağımız Miq və sertifikasiyaya hazırlaşan ibtidai sinif müəllimləri üçün olacaq. Sınağımız e, artıq 11-ci sınaqdır. Bundan əvvəlki sınaqları kanalımızda yerləşdirmişik. Zəhmət olmasa kanalımıza abunə olun ki, hər video izahlardan xəbərdar olasınız sonal linkində şərh bölməsində yerləşdirəcəm. Burdan da işləyə bilərsiniz, oradan da işləyə bilərsiniz. İndi keçək suallarımıza. 1-ci sual. 9, 15, 18, 23, 10, 3a + 3 sırasında həm ədədi orta, həm moda, həm də median 15 olarsa, a ədədini tapın. Ədədlərim hansılardı? 9'dur. 15dür, 18dür, 18dür, 23dür, 23dür, 10dur. Bir də 3a + 3dür. Və deyir ki, sırasında həm ədədi orta, həm moda, həm də median 15 olarsa, burada moda 15dirsə, a ədədini tapıb ən çox təsirləndirən hansıdır? Deməli 15 olmalıdır ki, burada bir dənə sırada 15 verib, digər 15-i tapmaq üçün 3a + 3-dən istifadə eləyəcək. Yəni 3a üzərinə gəlsin 3 = 15-ə. Bizdən a-nı soruşur. Nəyə görə 15 götürdüm? Çünki moda ən çox təkrarlananındır. Deməli burada moda 15düsə, deməli 3a + 3-ü -də, də bərabər eləməliyik 15-ə. 3a bərabər olacaq 12-yə. 15-dən 3-ü çıxıram. 3a da bərabər olacaq 12-ni 3-ə böləndə 4. Deməli a-nın qiyməti nəcismiş? 4-dür. Bizdən də elə a-nın qiymətini soruşurdu. Cavabımız D variantı. Sonra keçirik ikinci suala. İkinci sualımız belədir ki, açıq bucağın 1/3 hissəsinin 25%-ni hesablayın. Bildiyimiz kimi açıq bucağın dərəcə ölçüsü 180 dərəcədir. 180 dərəcənin 1/3 -də hissəsi, 1/3 hissəsi eləyəcək 3-ə böləcək 60. Və bizdən də 60-ın 60-ın 25%-ni soruşur. Ədədin faizini tapmaq üçün faiz göstərilən ədədə də vurub 100-ə bölmək lazımdır. Yəni 60-ı 25-ə vurub 100-ə böləcək. Bu da ixtisarcə edəcək, alacaq 15. 60-ın 25% olacaq 15. Düzgün cavabımız D variantı. 15 dərəcə. Sonra keçirik növbəti sualımıza. 3-cü sual. Deyir ki, piyada 2 saat 8 dəqiqəyə 3200 metr yol getdi. Həmin sürətlə 4 saatda nə qədər yol gedər? Baxın bu piyada 2 saat 8 dəqiqə gedib nə qədər 3200 3200 metr. 2 saat 8 dəqiqəmiz neçə dəqiqədir? Dəqiqə çevirək ki, bizim işimiz rahat olsun. 2 saat 120-dir, o da 8 120 8 dəqiqəyə. Və 4 saat nə qədər yol gedər? 4 saatımız da bərabər olacaq. Nəçə dəqiqə? 4 * 6 60-a vursoq 240 dəqiqə. 240 dəqiqə. Deməli 128 dəqiqəyə 128 dəqiqə gedir buna qədər 128 dəqiqə gedir 3200 metrə 3200 metrə. Bus e, 240 dəqiqəyə nə qədər gedəcək? 240 dəqiqədə x. Burdan da x-ımız bərabər olacaq 240 bölünsün 3200 bölünsün 128 və x-ımız da bərabər olacaq burdan x də bərabərdir 6000 6000 metr. Cavablarda amma 6000 metr yoxdur, 6 kilometr var. Deməli nə eləyəcəyik? Olacaq x-ımız da bərabərdir 6 kilometr. Bu piyada 4 saata nə qədər gedər? 6 kilometr getmiş olacaq. Sonra keçirəy növbəti sualımıza. Saat məsələlərinə aid olan bir sualdır və bizə deyir ki 180 dəqiqə sonra saatın 18 olmasına 4 saat qalacaq. İndi saat neçədir? 180 dəqiqədən sonra bir də üzərinə 4 saat gəlsək 18:00 olacaq. Bu 180 dəqiqəmiz neçə saatdır? Onu tapaq, bölürük 60-a, düşür 3 saat. Və 3 saat burdan, sonra da 4 saat üzərinə gəlsək, 4 saat. Sonra olacaq neçə? 18:00. Deyir ki, indi saat neçədir? 3:47, 18:00-dan çıxaram 7-ni, qalacaq 11:00. Deməli, indi saat hal-hazırda neçədir? 1100 Keçirək növbəti sualımıza. 5-ci sual. 5-ci sualda deyir ki, sinifdəki şagirdlər sıralara 2-2 otursalar 6 şagird ayıq üstə qalır, 4-4 otursalar 3 sıra boş qalır. Sinifdəki şagirdlərin sayını tapın. Biz e, sinifdəki ilk öncə sıraların sayını bilmədiyimizə görə sıraları x ilə qeyd edirik. 22 otursaq şahidləri olacaq 2x ayaq üstə qalan şahidləri plus eləyərək bərabərdir. Deyər ki 44 otursa 44 otursa 3 sıra boş qalır. Sıralar neçədir? x demişik -3. Və tənliyimiz hazırdır. Burdan taparam 2x + 6 = 4x - 12 4x-dan 2x çıxanda qalır 2x bərabərdir 6 * 12 18 x də bərabərdir 9 Tapdıq sıralar 9. İndi şahidləri tapaq. 1-ci tənliyimizin yanında yaza bilərik. 9u vurarıq 2-yə, üstünə də 6-nı gələri. Bu da eləcə 9 9u 2-yə vurarıq 18, üstünə də 6 gələri 24. Sinifdə neçə şagirdimiz var? 24 şagirdimiz olacaq. Sonra keçirik 6-cı suala. 6-cı sual 6 addım məsələlərinə aid olan bir sualdır. Deyir ki, Leyla 9 addım irəli, 4 addım geri atmaqla cəmi 76 addım atmışdır. Leyla ilk durduğu yerdən neçə addım irəli düşmüşdür? İrəli nə qədər atır? İrəli, irəli İrəli atır, 9 atdım. Geri atır, geri. Geri atır, 4 atdım. Cəmi nə qədər olacaq cəm? Bərabərdir 9 + 4. Oldu 13 atdım. Bu cəmdir, qazan. İndi bizim qazancımız nə qədərdir? Leyla ilk durduğu yerdən neçə addım irəli düşmüşdür deyirsə, bunun 1 Bu 13 addımın içərisində qazancını tapırıq. Yəni 9-dan çıxırıq 4-ü. Qalır 5 addım. Bunun nə idi? Qazancıdır. Yazıram qazanc. Və ümumi addımların sayı neçədir? 76. 76-nı cəmə bölərək, yəni 13-ə bölərək. 13-ə böləndə düşür 5 dəfə. Qalıq qalır 11. 5 dəfə bu hadisə təkrarlanır. 5-i vururuq bu 5-a bərabərdir 25. Düzgün cavabımız 25 deyil, amma qalığımız da var hələ. Bu qalıq addımlardan neçəsini irəli gedə bilər? Görək 9-un gedəcək. 1 addım, 2 addım, 3, 4, 5, 6, 7, 8, 9. 9 addımın getdi irəli. Amma hələ ki qalıqlarımız sona çatmayıb. 10 addım, 11 addım. Geri də gələ bilər çünki 11 addımda Buradan geri gələnlər bu irəli gedənlərdən silir. Burdan bura olan addımlar tapıram. 1 2 3 4 5 6 7 addım. 7 addımda burdan qazancımız var. 25 üzərinə gəlsin 7. Bu da eləyəcək 32-yə addım. Deməli nə qədər qazancı olub bunun? Durduğu yerdən irəli düşüb 32 addım. Sonra keçirik növbəti sualımıza. Cənsü məsələlərinə aid olan bir sualdır. Deməli bizə deyir ki, 7-ci sualda bizə deyir ki, süd ilə dolu bidonun çəkisi 44 kq-dır. Bidondakı südün 5/3 hissəsi boşaldıqda bidonun çəkisi 23 kq olur. Boş bidonun çəkisi nə qədərdir? Burada e, deməli, süd ilə bidonun ağırlığı nə qədərdir? Bidonun ağırlığı 44 kq. Sonra deyir ki, bidondakı südün 5/3 hissəsi boşaldı. Tam hissə nə qədərdir? 5də 5dir. 5də 5dən 5də 3 çıxanda 5də 2 hissəsi qalır də yerdə. 5də 2si sudur. Bir də bidonun çəkisi. Oldunun nə qədər? 23 kq. Və tərəf-tərəfə çıxsaq 5də 5dən çıxaram 5də 2ni suyu. Bidonlar gedəcək. 44-dən də 23 çıxaram. 44-dən də 23 çıxanda, 5.5-dən -də 5.2 çıxanda qalacaq 5.3 su bərabərdir. Deməli, 44-dən də 23 çıxanda 21, su da bərabərdir 5 vurulsun 21 bölünsün 3-ə. 21-i 3-ə böləndə 7, 7.5-də su da olacaq 7.535. Suyu tapdıq 35. Su ilə bidonun çəkisi bir yerdə 44 idisə, 44-dən də çıxarıq 35-i, qalacaq 9 kq nə? Poş kabın kütləsi, bidonun çəkisi. Keçəy növbəti suala. 8-ci sualdır. Deyir ki, Zeynəb 7 konfeti alarsa 20 qəpi pul artıq qalar, 9 konfeti alarsa 60 qəpi pul çatmır. Zeynəbin nə qədər pulu var? Burada ə, biz 7 konfet alarsa, konfetin qiymətini bilmirik. X ilə qeyd edəyərik. Yəni 7x qədər alırsa, 20 qəpi pulu qalır, artıq qalır. 7x qədər alırsa, 20 qəpi pulu qalır. Amma deyirsək 9 konfet alsın, yəni 9x 60 qəpi çatmır. -60 Tənliyimiz hazırdır. 9x-dan 7x çıxanda qalır 2x. 60 üstə də 20, 80. 80-ni də bölsək 2-yə bərabər olacaq 40 qəpi. Demə konfetin bir danəsi neçə qəpi imiş? 40 qəpi. Amma bizdə konfetin qiymətini soruşmur. Zeynəbin nə qədər pulu olduğunu soruşur. Tənliyin yerinə yazsaq 7 vurulsun 40, üzərinə də gəlsin 20 qəpi. E, bu da 7-ni 40-a vurduqda 280 üstünə 20 300 eləyir. Yazıram 300. Bir qəpi 1 e, manatımız 100 qəpi olduğuna görə 0-ları silirəm, qalır 3 manat. Nə qədər pulu varmış bunun? 3 manat pulu varmış. Keçəy növbəti sualımıza. 9-cu sualdır. 9-cu sual kater məsələlərinə aid olan bir sualdır. Deyir ki, kater çayının axınına qarşı 6 saata e, deməli 108 kilometr yol getdi. Katerin durğun sudakı sürəti 20 km, 24 kilometr/saat olarsa, kater axın ilə 6 saata neçə kilometr yol gedər? Baxın, burada birincisi 108 kilometri gedib 6 saata. Görək bu hansı sürətlə gedib kater axınına qarşı. 108-i 6-ya bölsək 18 eləyəcək. Gedəndə 18-lə gedir. 18 kilometrlə. Amma deyir ki, bizə durğun suda katerin sürəti 24'dür. Biz bu çayın sürətini tapaqcı. Kater durğun sudakı katerin sürətinin üzərinə gələr, sonra vuraq 6-ya. 24-dən çıxsaq 18-i bərabər olacaq 6 kilometr kilometr/saat. Bu çayın sürətidir və durğun suda katerin sürəti 24 isə üstünə 6 gəlsəcə olacaq 30. Bu 30 axın ilə olacaq. Və artıq saat ana qədər yol gedir. 30-u buraram 6-ya. 180 kilometr. Yəni 180 kilometr yol getmiş olacaq. Keçək növbəti sualımıza. 10-cu sual. 10-cu sualda deyir ki Deməli, 90 kilometr/saat sürətlə hərəkət edən bir qatar 480 metrli bir tuneli 38 saniyə keçir. Qatarın uzunluğu neçə metrdir? Qatarın sürəti 90 kilometr/saatdır. /saat Biz e, amma burada metr ilə verdiyinə görə biz bunu ilk öncə çevirək. Görək 1 saniyədə buna qədər yol gələ bilər. Bunu da çevirmək üçün çevirmək üçün 1 kilometrimizdə 1000 metrə, 1 saatımızda 3600 saniyə olduğuna görə kilometrdən e, metr bölünsünəyə gediriksə 18-ə bölüb 18-ə bölüb 5-ə vururuq. 90-ı 18-ə bölüb 5-ə vursaq olacaq 25. 1 saniyədə bu neçə metr yol gedir? 25 metr yol gedir. Və indi 38 saniyə yolda olub. 38-i də vururuq 25-ə. Bu da eləcək 950 metr, 950 metr. 950 metrdən tunelin uzunluğunu çıxsa, qatarın uzunluğu qalacaq. Yəni 950-dən çıxırıq 480-i. 480 çıxsaq 470 qalacaq. 470 metr nə olacaq qatarın uzunluğu olacaq. B variantı. Sonra keçirik növbəti suala. Yaş məsələsidir. Yaş məsələsində bizə deyir ki, 2 il əvvəl baba, nənə və dörd nəvəsinin yaşları cəmi 124 olarsa, 4 il sonra onların yaşları cəmi nəçə olar? 1 baba var, 1 nənə var, 4 dənə də nəvə var. 4 nəvə. Elə nəvəni də buca. 4 nəvə var. Deməli bizə deyir ki, 2 il əvvəl 124 yaş cəmləri 124 olub. Burda neçə şəxs var? Baba var, nənə var, 4 dənə də nəvə. Cəmi eləcə 6 nəfər. 6 nəfər. Ağərçi 6 nəfərin 2 il əvvəlki yaşı 124-dürsə 4 il sonra 2 il əvvəllə 4 il sonranı topluyuruq 6 il elir. Yəni hər biri 6 il qədər artacaq. Neçə nəfərdir? 6, nəfərdir. 6 nəfər. 6-nı -nə vururuq 6-ya, olacaq 36. 36 il artdısa 124-ün üstünə də 124-ün üstünə də 36-nı gəlirəm eləcək Deməli 160 160 oldu bizimlə düzgün cavab olmaz. Keçirək növbəti sualımıza. Faiz məsələsinə aid olan bir sualdır. Deyir ki, çiyərlər qurudulduqda öz çəkisinin 35%-ni itirir. 325 kq quru tiyələc almaq üçün ümuminin neçə kq tiyələc qurutmaq lazımdır? Biz ilk öncə faizimiz nəçədir? 100%dir. Bunun 35%-ni itirirsə, hansı faiz qalır? 100-dən çıxıram 35-i, qalacaq 65%. Faiz. 65% faiz nə oldu? Qaldı. 65%da qalan nə qədərdir? 325 kq. 325 100 faizdə nəçə olacaq? 100 faizdə x və x bərabərdir 100 vurulsun 325 bölünsün 65. Və ixtisar gedər bərabərdir x də bərabərdir 500 kq. Deməli 500 kq qurutmalıdır ki, 325 kq quru çiylək alınsın keçirək növbəti sualımıza. Deməli 13-cü sual, 13-cü sual, kəsr məsələlərinə aid olan bir sualdır. Deyir ki, Murad tibindəki pulun 5/2 hissəsini kiraya verdi. 5/2 hissəsini kiraya verdi. Sonra deyir ki, 1/3 hissəsini, sonra qalan pulunun 1/3 hissəsini yol xərcinə. 1/3-ünü yol xərcinə verib. Sonra deyir ki, qalan pulunun 3/4 hissəsini dostuna verdi. 3/4 hissəsini dostuna verdi. Və bu pulları verdikdən sonra 15 manat pulu qalarsa, Muradın əvvəlcədən cibində nə qədər pulu vardı? Ağar ki, bu 5də İkisini kirayə verirsə 5/3 hissəsi qalır cibində. 5/3 hissəsi. Sonra əcə sonra qalan pulunun 1/3 hissəsini verirsə cibində hansı hissə qalır? 2/3 hissəsi qalır. Bir də sonda 3/4 hissəsini dostuna verirsə qalır 1/4 hissəsi. Bərabərdir 15 manat. Və bu qalan pulları yazdıq Bu 3-nə bu 3 ixtisar eləyirik. 2-ni 4-ü ixtisar eləsək burada qalacaq 2. 5-nə 2-ni vursaq 0.1x = 15-ə və x də bərabər olacaq 10-u 15-ə vuranda 150. Əvvəlcədən bu şəxsin cibində nə qədər pul varmış? Muradın 150 manat pulu varmış. Keçirək 14-cü suala. 14-cü sualda deyir ki, 3-ü 55-dən yuxarı olan 7 natural ədədin cəmi 279-dur. Bu ədədlərdən ən böyüyü ən çox neçə ola bilər? 3 ədədimiz 55-dən yuxarı olmalıdır. Digərləri də demədiyin üçün 1 götürürəm, 2 götürürəm, 3 götürürəm. 4-ü də kiçik olacaq da. Daha ən çox olması üçün kiçikləri götürməyim bizə 4-ü götürdük. Sonra 56-nı götürürəm, çünki 55-dən yuxarı olmalıdır. Bir də 57-ni. Növbəti ədədimizi x götürürəm. Bunların cəmini topluyarıq. 279-dan nəniyərək çıxarıq. Yəni 279 - bunların cəmi Bu da eləyəcək 1 - 2 - 3 - 4 - 56 - 57 - x = Burdan x-i tapmaq üçün, x-i tapmaq üçün x də bərabərdir olacaq 156, 156. Deməli ən çox neçə ola bilər? am böyü 156 olar. Düzgün cavabımız C variantı. Keçəli növbəti sualımıza 15-ci sual. 15-ci sualda deyir ki, 5 ha üzərinə gəlsin 38 ar, üzərinə gəlsin 620 4 metr kvadrat bərabərdir metr kvadratla ifadə edin. Bunu burdan yazım aşağıdan. 5 ha üzərinə gəlsin 38 38 A R üzərinə cisnə 624. Və 1 hamımız 10000 kvadrat metrdüsə, olacaq onu da 5-ə vursaq, olacaq 5 1 2 3 4 dənə 0. Sonra 38 A 1 aramız bir qırmız. 100-ə vuracağıq, olacaq 3800. 3800. Və sonunda da bu elə olduğu kimi qalacaq. Çünki 624 metr kvadrat dəyişmir, çünki metr kvadratla 624. Toplasaq bunu 4 4 2 Bu da olacaq 4, bu da olacaq 4 5 Bizim cavabımız B variantı. 54424 metr kvadrat. Keçirik növbəti sualımıza. Bu sualımız belədir ki, kimya kitabının nömrələnməsində 183 dəfə 3 rəqəmindən istifadə edildi. Bu kitab ən çox neçə səhifəlidir? 16-cı sualda biz bu tiplərdə deməli 1-dən 100-ə qədər neçə dənə rəqəmlərlə istifadə edirik? Hər bir rəqəmlə 20 dəfə istifadə edirik. Yəni 1-dən 100 arasındakı paçetdən neçədən olur hər bir ədəddən? Yəni 3 rəqəmlən 20 dənə olur. 100-dən 200-ə qədər Yenə 20 dənə olacaq. 200-dən 200-dən 300-ə qədər də 20 dənə olacaq. Amma 300-dən 300-dən keçirik 400-ə qədər. Burada 120 dənə olacaq. 120. Yəni 301, 302, 303 hamısında 3-lər istifadə olunacaq. Gəlin indi bu 20-ləri toplayaq. Görək neçə dənə bizim rəqəminizi istifadə olundu 400-ə qədər 20 üstə gəlsin bu 20 20 üstə gəlsin 1 bu 20 20 üzərinə gəlsin 120 60 o da 120 180-dən istifadə elədik. Əlimizdə qalan neçədən 3 vardı. 3, 3 də səni 3 vardı. Sonra 400-dən sonra yazacağıq buruya. 400 3 413 1-də 423. Üçlərimiz artıq bitib. Biz 3-dən daha sonra istifadə edə bilmərik. Amma bizdə şərtdə belə bir şey deyir ki, bu kitab ən çox neçə səhifə ola bilər? Ən çox neçə səhifə olması üçün növbəti 3-dən 1 vahid kiçik ədədi götürməliyik. Növbəti 3-ün hansıdır? 430-dur da. 430-dan 1 vahid kiçik Yəni 429-u götürə bilərik. Çünki artıq onun içində 3 yoxdur. Kitabın da səhifəsi olacaq 429. Sonra keçirik 17-ci sualda. 17-ci sualda deyir ki, 0, 3, 2, 6, 7, 9 rəqəmlərindən hər birindən yalnız bir dəfə istifadə etməklə düzələn ən böyük və ən kiçik altı rəqəmli ədədin fərqini tapın. Birincisi bu rəqəmləri yazaq bura: 0, 3, 2, 6, 7, 1 də 9 var. Ən böyük ədəd yazmaq üçün birinci böyük rəqəmlərdən istifadə edərlər. Yazaram 9, 7, 6, 3, 2, 0. Ən kiçiyi yazması üçün birincisi 0-na başlanmayan ədəd yoxdur, 2-nə başlayə bilər. 2 0-ı amma bura yazarıq ki, kiçik olsun. Sonra 3 6 7 1 də 9. Bura 0-dır. Aydın olmanız birdən. 0. Və bunun fərqini bizdən soruşurdu. Biz də fərqini tapaq. Olacaq 1091. Bura olacaq 4. Sonra 6 2 7 bu da 7. 772641 fərqi tapdıq cavabımız C variantı. Keçirik növbəti sualımıza. 18-ci sual. Deyir ki, yuvarlaqlaşdırdıqda 2400 alınan ən böyüyü ilə ən kiçiyinin 6-ya bölünməsindən alınan natamam qisməti tapın. Bu 2000 400-ün 400-ün alınması üçün yüzlüyə qədər yuvarlaqlaşdırırıqsa biz e, belə bir qayda var. Ən böyük tapmaq üçün yüzlüklərdən neyirük üstünə 49 gəlirik. Olacaq 9442. Ən kiçinin tapmaq üçün isə neyirük 2400-dən 50 çıxırıq 2400 çıxılsın 50 50 Bunun da çıxmağa ehtiyacı yoxdur. Buların fərqi 49 üstünə gəlmişik, 50 də çıxmışıq. Elə cəmi neçə olacaq? Yüzlük deyirsə 2400-ü yuvarlaqlaşdıranda 2400-ə 49 üzərinə gəlsin. Fərqi deyirsə 50-yə gəlsin olacaq neçə? 99. Və 99-u deyir ki, ançətinin 6-ya bölmən, fərqinin 6-ya bölünməsi. Ha, hə, burada tapaq. Yazacağıq 99-u, böləcək 16-ya. Yox, 6-ya böləcək. Bu da düşəcək 16 dəfə. Yəni burada yazaq 16 dəfə. 16 dəfə bizə qalıq lazım deyil. Əsas vacib olan nədir? Bu olarcək 96. Qalıq burada 3 qalır, bizə qalıq vacib deyil. Nataman qisməti deyirdi ki, bu da 16-dır. Düzgün cavabımız B variantı. Sonra keçirik növbəti sualımıza. 19-cu sual. 19-cu sualda deyir ki, 12 yazaq burda 12 < 3a - 3 < 18-dən. İfadəsinə görə a-nın ala biləcəyi natural qiymətlərin cəmini tapın. Burda 3 e, deməli bunu sadələşdirsək, burda 3 çıxdısa, hər tərəfə 3 qararəm, olacaq 15 kiçikdir 3a-dan. Bu da kiçikdir 18 18 üstə 3 21. Sonra a-nı tapmaq üçün hər tərəfi 3-ə bölərəm. Yəni o e, deməli 15-i 3-ə böləndə 5 qalacaq. 5 qalacaq. 5 kiçikdir 3 artıq gedir a. Kiçikdir nədən? 21-i də 3-ə böləndə 7. 5-nə 6 arasında hansı natural ədəd var? 6. 1 dənə natural qiymətini tapdıq. Bundan 6 düzgün cavabımız olacaq 6. Sonra keçirik növbəti sualımıza. 20-ci sual dey artıq. Deyir ki, Fatimə və Zeynəb eyni qiymətə 30 metr parça aldı. Fatimə aldığı parçaya görə 154 manat. Zeynəb aldığı parçaya görə isə 56 manat pul verdi. Zeynə Fatimədən neçə metr az parça aldı. Biz burada e, deməli ümumi neçə metrlik parçamız var? 30 metr parçamız var, 30 metr. Biri verib buna 154, biri də verib 56. Pulları toplayarıq, çünki cəm 30 metrdə 56. Bu da eləcə 210 manat. Cəm pul 210 manat 30 metr parciyə gedibsə, 210-u bölərik 30-a. Bu da düşür 7 manat. Deməli parçasının 1 metrləsi 7 manatdır. Bunların pullarını ayrı-ayrılıqda bölərik ki, görək hərəsi nə qədər parça alır. Birincisi 154-ü bölərəm 7-yə. 154-ü 7-yə böləndə 22 dəfə düşər. Sonra 56-nı bölərik 7-yə. Bu da düşəcək 8 dəfə. Biri alıb 8 metr, digəri alıb 22 metr. Cəmi 30 metr idi. Fərqin bizdən soruşurdu. Fərq deyəndə nə qədər çox aldığını soruşurdu. Zeynə Fatimədən nə qədər az alı parça 22-dən çıxarıq 8-i bu da nə şey eləcək 14 14 metr az parça alı